Qulaq asmağın növləri var. Bəzi qulaq asmalar özünü müdafiə eləmək üçündür. O danışır, mən qulaq asıram, əslində mən ona qulaq asmıram. Mən o danışan danışa, o qutaran kimi ona necə cavab verəcəm, onu fikirləşirəm beynimdə. Bu qulaq asma deyil, bu özünü müdafiə eləməkdir. Ən çox ər-arvat münasibətlərində, ailə münasibətlərində özün göstərir. Qulaq asır ki, onun danışığının içindən bir şey tapım çıxardım, onunla bağlı bir söz deyim ona, o qutaran kimi. Elə vəziyyətlərdə qulaq asmağın bir faydası olmur. Artıq faydasızdır o qulaq asma. Çünki sən qulaq asırsan ki, görüm, danışa-danışa nəsə bir söz desin. Hansısa bir sözündən tutum, o sözü dərhal onun özünə qaytarım. Deyim ki, bax görsən, danışanda sən belə dedin. Yəni, əslində mən sənə qulaq asmırdım. Qulaq asırdım ki, sözündən bir söz çıxardım, danışığından bir söz çıxardım, təzdən sənə hücum edeyim üstüvə. Bu faydalı deyil bu qulaq asmaq və heç vaxt da fayda vermir belə qulaq asmaqlıq.